Sumqayıt şəhər Heydər Əliyev mərkəzində Gənclər və İdman Nazirliyinin, Sumqayıt şəhər Gənclər və İdman Baş İdarəsinin, Milli Olimpiya Komitəsi, Azərbaycan Məktəb İdmanları Federasiyası, Azərbaycan İdman Könüllüləri və Azərbaycan İdmanları İctimai Birliyinin birgə təşkilatçılığı ilə İdman Hamı üçün şüarı adı altında tədbir həyata keçirildi. Qeyd edək ki, tədbirin əsas məqsədi gənclər arasında sağlam həyat tərzinin təbliğidir. Toplantıya təşrif buyuran stend atıcılığı üzrə Sidney Yay Olimpiya oyunlarının çempionu Zemfira Meftəxətinova ilk olaraq Heydər Əliyev mərkəzi ilə tanış oldu. Bugünkü görüşdən böyük məmnunluq hissi duyan idmançı xanım öz təəssüratlarını bizimlə bölüşdü. Biz idmançılar öz nümunə ilə göstərməli ki, gənc bizim uşaqlarımıza idman bizim uşaqlarımız həm idmana gəlsinlər, həm o öz həyatında yol tapsınlar, bir yaxşı işlərlə məşğul olsunlar. İkinci sinifdən özüm də həm idman gimnastika ilə məşğul olmuşam, sonra da stend atıcılığa gəlmişəm. İndi hamı uşaqlara tövsiyə edirəm, idmanla məşğul olmalıdırlar. Bugünkü toplantıda ilk olaraq çıxış edən Sumqayıt Şəhər Gənclər və İdman Baş İdarəsinin rəisi Elgün Hümbətov gələn qonaqları salamladı və idmanın inkişafından geniş danışdı. Çıxış edən natiqlər hər biri bugünün əsas məqsədindən və gənclərin daha da böyük uğurlara imza atmasından danışdılar. Olimpiya Odessiyası layihəsinin müəllifi Arzu Qulamov bugünkü tədbirdə nümayiş olunacaq film haqqında danışdı. Bugün biz burada Sumqayıt şəhərində Zemfira xanımımız Meftəxətinova haqqında filmi təqdim edəcəyik. İnanıram ki, nümayiş maraqlı keçəcək. Uşaqlar film təbii ki, tamaşaçılara müsbət təsir göstərəcək və təbii ki, ən acı bir mənim üçün şəxsən bu layihənin müəllifi kimi, filmlərin quruluşçu rejissoru və prodüseri kimi odur ki, bu filmləri mümkün qədər çox insanlar görsünlər. Olimpiya çempionu Zemfira Meftəxətinovanın həyat və yaradıcılığından bəhs edən bu film tədbir iştirakçıları tərəfindən maraqla izlənildi. Tədbirə dəvət olunan Quba, Qusar, Xaçmaz, Şabran, Xızı, Siyəzən, Qobustan, Sumqayıt, Abşeron, Qubadlı rayonları təmsil olunmaqla ümumilikdə 400-ə yaxın gənc idmançılar təmsil olunurdu. Bugün hər bir Azərbaycan vətəndaşı öyünməyə, özünün və xalqının gələcəyinə daha da nikbin nəzərlərlə baxmağa tam əsası vardır. Belə maarifləndirici tədbirlərin keçirilməsi gənclərimizin daha da sağlam və uğurlu gələcəyi üçün bir təkandır. Cəmilə Nəsirqızı, Firuzad Gözəlov, Dünya TV.